növbədə Allaha çox sağ ol verirəm ki, bu milyon adam içindən məni seçib və bu zirvəyə necə deyirlər nail olmuşam və sonra ailəmə çox sağ ol deyirəm və ailəmə ona görə çox sağ ol deyirəm ki, sırf atam, anam və qardaşlarım daim mənim necə deyirlər üstündə, üzərimdə çalışıblar, istəyiblər, evin ən yaxşı yeməyini belə mənə yedizdiriblər ki, son 5 il olduğundan yeyim və qollarımda, necə deyərlər, güc olsun və idman eləyim. Və bundan sonra çox böyük atamın və anamın zəhməti olub. 1994-cü ildə imkanımız yox idi və hansısa bir yarışa getməli idi və o yarışa getmək üçün anam öz qırqızlan və nişan üzünü satdı və o yarışa yolladı və ondan sonra mən də nə qədər qızıl medallar qazansam da anamın o elədiyi necə deyirlər, jesti mən ona qaytara bilmərəm və anama və ailəmə borcluyam. Yox, uşaq vaxtında mən düşünmürdüm ki, olimpiyadaya qatıla bilərəm. Çünki bildiyiniz kimi karate idman növü 2020-ci ildə, yəni 2020-də bildiyiniz kimi olimpiya idman növlərinə ilk dəfə start verəcək və düşünürəm ki, ən əsası orada iştirak etmək deyil, sadəcə iştirakdan əlavə iştirak edib qızıl medalı vətənə gətirməkdir və bu mənim idman kariyeramda ən böyük arzum və istəyimdir və buna nail olmaq üçün əlimdən gələn edirəm və həyatda çox şey qurban verirəm ki, sırf olimpiyada lisensiya qazanım və olimpiya medalını Azərbaycana, vətənimə bağışlayım və inşallah Allah güc verərsə, səbir verərsə, ən böyük arzularımdan birinə çataram. Karate 1-ci liqası demək olar ki, yanvar ayından start götürülüb. Çox güclü yarışdır, mən onu deyə bilərəm ki, Karate Premier Liqası şəxsən indi hal-hazırda Avropa çempionatından güclüdür və dünya çempionatından bir pillə aşağıdır. Çox gözəl yarışdır, çox çətin yarışdır. Demək olar, il ərzində biz daim Karate 1 yarışlarında çıxış edirik və əlimizdən gələn nəticələrə edirik ki, yenə də lisensiya qazanmaq və olimpiyada çıxış edək. Nə üçün deyəndə, yenə də deyirəm, hər bir idmançının xəyalı ki, olimpiya medalı olsun. Mənim idman kariyeramda tək karate növü üzrə olmadığım bir medal varsa, o da olimpiya növüdür. Çünki həm Avropa çempionu, həm dünya çempionu və beynəlxalq turnirlərin qalibi, Avropa oyunları, dünya oyunları, combat games, bütün bu nəticələri əldə eləmişəm tək olimpiyada qalıb. Bu mənim üçün, necə deyərlər, kariyeramın sonunda ən gözəl qələbə, ən gözəl sevinc və böyük arzularından biri yerinə yetirilir. Sual verdiniz ki, din mənə necə kömək olur bu idmanda, nə deməkdir? Mən bunu belə cavablandırardım ki, mənim həyatımda və idman kariyeram olmasaydı da mən Allaha inanıram və öz dinimə inanıram. Hər bir kəsin istəyər müsəlman, istəyər xristiyan öz dini var və mən öz dinimə inanıram və din mənə hər zaman nəinki dara düşürəm, dara düşmürəm, hər zaman Allaha yada salıram. Çünki Allah görmüşdü ki, mənim bəndəm hər şey məndən istəməlidir. Allah dağladan nəyəsə istəmirsənsə, Allah o zaman insandan necə küsə bilər, inciyə bilər və mən Allahıma sığınıram və bütün rəqiblərimi də çıxmamışdan öncə Allahımla danışım və tatamiyyə çıxıram və gözəl qələbələr əldə edirəm.